Yanvarın 8-də Müsavat Partiyasının qərargahında Vətəndaş Hərəkatı İctimai Palatanın yeni ildəki sessiyası keçirilib. Sessiyanın gündəmdə duran əsas məsələ Koordinasiya Şurasına üzvlərin seçkisi olub. 17 üzvdən ibarət şuraya 20 namizəd irəli sürülüb. Seçimlərə İctimai Palatanın 258 üzvü qatılıb. Seçkinin sonuclarına görə siyasi partiya, vətəndaş cəmiyyəti, media təmsilçiləri, ictimai fəallar olaraq ən çox səs toplayan 17 namizəd Koordinasiya Şurasına üzv seçilib. Seçkilərin sonuçları barədə danışan Müsavat Başkanı İsa Qəmbər İctimai Palatanın fəaliyyətini uğurlu sayaraq onu hakimiyyətə alternativ güc mərkəzi adlandırıb. Qurumun dinləmələr, müzakirələr, kütləvi aksiyalar keçirmək kimi çoxcəhətli fəaliyyəti barədə danışıb. Natiq, İctimai Palatanın əsas hədəfi olan növbədənkənar parlament seçkiləri keçirməyə nail ola bilməməsinə də diqqət çəkib. 2012-ci il üçün qurumun fəaliyyətini genişləndirəcəyini, cəmiyyətlə hər hansı şəkildə dialoq qurmaq istəməyən dövlət başçısı İlham Əliyevin istefasının gündəmə gətiriləcəyini söyləyib. Hakimiyyətə dialoq təklifinin İctimai Palatanın gündəmindən çıxarılacağını qeyd edib. Biz hakimiyyətə dialoq təklif etdik. Sənədlər verdik. Demokratiyaya yumşaq keçid üçün yol xəritəsi təqdim etdik. Amma hakimiyyət buna reaksiya vermədi. Bəlkə bu hakimiyyətlə anladığı sərt dillə danışmaq gərəkdir, deyə İsa Qəmbər iqtidarın sayğısızlığına münasibətini ifadə edib. 2010-cu ilin dekabrında təsis etdiyimiz İctimai Palata çox böyük fədakarlıqlarla gənclərimizlə bir yerdə, vətəndaşlarımızla bir yerdə kütləvi aksiyalara başlayıbdı. Martın 11-də, martın 12-sində, 2 apreldə və sonraki günlərdə çox güclü, önəmli aksiyalar həyata keçirilibdir. Əgər parlamentin buraxılması və yeni parlament seçkisinin keçirilməsinə nail olmamışıqsa, sonraki addımız nə olmalıdır? Yalnız bu təklifin üstündə israr mı etməliyik? Yoxsa həll edə biləcəyimizi güman etdiyimiz bir qədər zəif təkliflərlə çıxış etməliyik? Bəlkə daha sərt mövqeyə keçməliyik? Bəlkə də bu dialoq söhbətinə də son qoyub, hakimiyyətlə onlara layiq daha sərt bir dildə danışmağa başlamalıyıq. Səsvermə prosesi getdiyi zaman istimai siyasi durumla bağlı müzakirələr davam edib. AXCB sədri Əli Kərimli ölkə iqtidarının daxili və xarici siyasətini ciddi tənqid edib, insan haqları və demokratik prinsiplərin kobud şəkildə pozulduğunu nəzərə çatdırıb. Yazar Rafiq Dağının qətlindən bir aydan çox vaxt keçməsinə baxmayaraq, cinayətin üstünün açılmadığı, vicdan məhbuslarının həbsdən azad olunmadıqları qeyd edilib. Digər vicdan məhbuslarımız həbsxanada yeni ili qarşıladılar. Ona görə də bu müəyyən bir yeni situasiya yaradır. Yazıçı Rafiq Dağının 40 mərasimi də oldu. Artıq 2 aya yaxınlaşır bu qətildən vaxt keçir. Amma bu qətlində üstü açılmır. Heç onun əlamətləri də yoxdur. Əksinə, Azərbaycan cəmiyyəti narahatdır ki, bu qətlin də üstünün örtbasdır edilmə prosesi gedir. Çıxış edən digər natiqlər iqtidarı köklü islahatlar aparmağa çağırırlar. Onların fikrincə, Ərəb ölkələrində baş verən dağıdıcı proseslərin Azərbaycana təkrarlanmaması üçün hakimiyyət islahatlara getməlidir. Sessiya 2 bəyanat qəbul edib. Bunlardan biri İctimai Palatanın 2 və 17 aprel aksiyası iştirakçılarının həbsi, bizdən məhbus statusu almalarına baxmayaraq hələ də azad olunmamaları ilə bağlıdır. Digər bəyanat isə yazar Rafiq Dağının qətlindən sonra ölkədə dindar ateist qarşıdurmasına aiddir. Belə ki, sənəddə sosial şəbəkələrdə yer alan ateist dindar qarşıdurması idarə edilən proses sayılır. Tərəflərin bir-birinin mövqeyinə hörmətlə yanaşması xahiş edilir.